Hazret Ali'den ne kadar desey, yine azdır. Üstad-ı edep, ders-i heya kimdi? Ali'dir. Misbah-ı hüda, şah-ı vila kimdi? Ali'dir. Ferman ber ferman Xuda kimdi? Ali'dir. Canın eriyen dine feda kimdi? Ali'dir. Kur'an'ın eden hakkına da kimdi? Ali'dir. Kim koydu kadem? Aleme Allah'ın evinde. Kim oldu konak? Meryem'e Allah'ın evinde. Kim açtı gözün Hatem'e Allah'ın evinde. Kim verdi şeref Zemzem'e Allah'ın evinde. Ruhi Arafa Merve Sefa kimdi? Ali'dir. İnsanlık ile alemi heyran eden insan, bir çarelerin müşkülünü asan eden insan, saillere, miskinlere ehsan eden insan, ehsanını helvet, gece pünhan eden insan, deryayı kerem, bab-ı reca kimdi? Ali'dir. Peygamber'e beyyette sadakette birinci, Allah'a itaatte ibadette birinci, gayrette şücaette şerafette birinci, izzette layakette fazilette birinci, nuri beseri âli eba kimdi? Ali'dir. Azadelerin alem miracı Hüseyin'di. Öz oğlunu kurban bəziyən Hacı Hüseyin'di. Söz yoktu ki 4000 oxun ağacı Hüseyin'di. Düzdür ki xanım Fatimənin tacı Hüseyin'di. Tacı səri Şah-ı Şühəda kimdi? Ali'dir. Dildarımızı məhz eləyən Adı Hüseyndir. Dünyamı salan lərziyə fəryadı Hüseyndir. İcad eləyən məktəb azadı Hüseyndir. Əbbas Havanın düzdü ki ustadı Hüseyndir. Ustadı Şahi Kərbəla kimdir? Əlidir. Kim zəngirlik Heydər Naya əvəzində? Kim yatdı gecə Məhkədə Taha əvəzində? Kim layiq idi ölməyə Mövla əvəzində? Allah dedi dərya yata dərya əvəzində. Canın eləyən dinə fəda kimdi? Əlidir. Mütləq gələcək tarixi İslam yazanlar. Mütləq gələcək tarixi İslam yazanlar. Şahiddir buna həm yeriyənlər, həm çarlar. Peyğəmbəri meydanda qoyub çoxdur qaçanlar. Yenə deyirəm, canın eləyən dinə fəda kimdi? Əlidir. Bir yolda da bilsən o şahın düz sürəyindən, dünya sənə çirkin görünər bərbəzəyindən, aqil ola sultan da əlüzməz ətəyindən. Elşər ac olan ruha qida kimdi? Əlidir. Elşər ac olan ruha qida kimdi? Əlidir. Ya Ali, ya Ali, ya Ali. Allah qəbul eləsin. Allah bu ibadətlərimizi, xalaklarımızı qəbul eləsin. Çox sağ olsun, çox sağ olun deyirəm izləyicilərimizə. Allah qəbul eləsin ki, Əhli-Əl-Hicazi
İnşallah ümidimiz var, Allah rəhmət edir bizlər də. Qəbul edər, ziyafətində bizlər də qərar verər. İnşallah günahlarımız da bağışlayar. Və səlamu aleykum. Və rəhmətullahi və bərəkətullahi.